Yaxın zamanlarda Qarabağ 1 milyona yaxın turist qəbul edə biləcək. Bu barədə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağiyev Azərbaycanda turizm bələdçilərinin ilk dəfə dövlət tərəfindən milli sertifikatlaşdırılması prosesi barədə danışarkən məlumat verib. Tədbirdə həmçinin qeyd edilib ki, Azərbaycanda turizm sahəsində mühüm addım atılır və ilk dəfə olaraq turizm bələdçilərinin sertifikatlaşdırılmasına start verilir. Yaradılan sertifikatlaşdırma orqanı isə bundan sonra təlim və sertifikasiya işini yerinə yetirəcək. Yeni turizm planına dair qanun layihəsi də Milli Məclisə təqdim olunub. Yeni qanuna əsasən yaradılacaq turizm reyestrində bələdçilərin də reyestri aparılacaq. Bütün bunlar ölkə turizm inkişafına təkən verəcək vacib əmirlərdir. Kimin bələdçi sertifikasiyasından keçməyib, yəni bələdçi vəsiqəsi yoxdursa, muzeylərə daxil olanda çətinlik çəkəcəklər. İşin keyfiyyətini qaldırır o baxımdan ki, ən azından saxta bələdçilər daha da azalmağa doğru gedəcək. Hal-hazırda mövcud olan 300 nəfər turizm bələdçisi gətirib sertifikasiyadan keçəndən sonra vəsiqə alıb və rəsmi işləyə biləcək.